Rəşad Əliyev, IT expert bizi xəttə gözləyir, daha doğrusu canlı bağlantıda gözləyir. Rəşad bəy, artıq sizi görürük, sabahınız xeyir. Necəsiz? Evet, sağ olun, siz necəsiz? Təşəkkür edirik. Təşəkkür edirik. Rəşad bəy, tərcümə məsələsindən danışırıq. Tərcümə proqramları niyə düzgün işləmir, düzgün tərcümə etmir? Sistem xətasıdır, yoxsa insan müdaxiləsi? Necə düşünürsünüz? Ümumiyyətlə, o tərcümə sistemlərinin belə bir işləməsi var da. Onlar müəyyən xəbər saytlarını və digər resursları götürüb istifadə edilir. Orada süni intellekt istifadə olunur da. Yəni, məsələn, müəyyən bir xəbərin, əgər iki dildə məlumatı varsa, ingilis və məsələn, Azərbaycan, Türk digər dillərdə, onlar onu götürürlər və müqayisə edib kontenti uyğunlaşdırarak yerləşdirirlər. Azərbaycan dilindən Türk dilinə tərcümə edəndə o Azərbaycan dilindən bir dəfə ingiliscə tərcümə edir. Sonra ingiliscədən Türkə tərcümə edir. Və burada üç tərəfli tərcümə olduğuna görə də müəyyən xətalar baş verə bilər. Bunun üçün də məsələn Google-un tərcümə sistemini götürə bilər. Orada nə edir? Biz sizə gəl müəyyən bir sözə tək görürsünüzsə, onu siz təkcüb göndərə bilərsiniz ki, bu sözün uyğun tərcüməsi budur. Yəni, dilimizə xıdalı. Çünki orada ingilislər işləmir, orada daha çox, yəni, o iri şirkətlərdə daha çox texniki adamlar işləyirlər ki, süni intellektin inkişafı və s. ilə oynamaq məsələsindən. Bu səbəblərlə onlar dilin xırdalıqlarını və ya məsələn, o bölmə ilə alaqlar müəyyən bir şeylər bilməyə bilir. Bilmədiklərinə görə müəyyən problemlər yaşanır və bu kimi səhvlər yaşana bilər ki, sözü düzgün tərcümə eləməsin və ya səhv tərəfsiz göstərsin və s. Hətta bəzən olur ki, sözü tərcümə etdikdə onun 2-3 variantı tərcüməsinin variantlarını da təklif edir ki, bunlardan biri ola bilər. Və siz onu suggest edib, onu düzəltmək üçün təkliflər verə bilərsiniz. Və nəzərə alın ki, məsələn, bu mümkün tərcümə sistemində hal-hazırda artıq 100-dən çox dilə tərcümə var. Və gündə orada dünün intellekt araşdırmasına baxmayaraq səhvlər olur. Və gün ərzində 100 milyardlarla yəni, tərcümə baş verir. Təkcə bu Azərbaycan dilindən gedmir, yəni digər dillərdə gedir. Yəni Azərbaycan dilində onların arasında məsələn ən aşağı istifadə sayı olan dillərdə. Çünki əhali sayı 10 milyon və ümumiyyətlə dili istifadə edən adamların sayı azdır. Nəinki məsələn Çin dili, İspan dili, İngilis dilinin özü, Ərəb dili və s. ilə mübarizə. Və buna görə də yəni müəyyən bir səhv olduqda Rəşad bəy, bəs bu sahədə, bəs bu sahədə hansı təkmilləşdirməyə ehtiyac var sizcə? Necə bir də? Bu sahədə hansısa təkmilləşdirmələrə ehtiyac varmı? Varsa bu nədən ibarətdir? Nədən ibarət olmalıdır? Bu sistemi təkmilləşdirmək, ümumiyyətlə, yəni təkmilləşdirmək üçün sadəcə olan bu komünitə inkişafına ehtiyac var. Bunlar nədir? Yəni insanlar bu dillə əlaqədə çoxlu təkliflər verməlidirlər. Çox ki, mən gördüm ki, bu söz tərcümə olunub. Bunun variantı budur. Və artıq istifadəçilərin daha aktiv olmasına ehtiyac var. Yəni, təkcə tərcümə yox, ingilis və s. ilə əlaqədə yəni ehtiyac var ki, bu texniki deyil və elmi də deyil. Yəni, sadəcə o dini bilənlər, yəni, qovuqlar və s. ehtiyac var ki, bunlar o dili təklifləri çoxu göndərsinə ki, ki, sözün tərcüməsi budur və s. Bu ilə də artıq o proqramlar daha dəqiq işləməyə yönlənmiş olur. Aydın da, təşəkkür edirik. Son illər ərzində sanki qədər dəyişikliyi olur ki, dillərin tərcüməsi. Aydın da, çox sağ olun. Təşəkkür edirik, Rəşad bəy. Mütləq təkmilləşdirmələrə ehtiyac var. Amma çox maraqlı, mən bilmirdim, baxma sənə o təklifləri verməlisən ki, əslində bu sözün tərcüməsi olub. Bəli, çünki orada texniki işçilər otururlar, onlar çox vaxt dilin xırdalıqlarını bilmirlər. Azərbaycan dilinin xırdalıqlarını bizdən yaxşı... Heç mənim, məsələn, ağlıma gəlməyib ki, o təklifi verim ki, bu sözün mənası o deyil budur. Maraqlıdır, bunu da öyrənmiş olun. Bu sahilə də məşğul olan insanlar var, məncə onlar irəli düşüb bu problemin həllində yardımcı olmalıdırlar.